Salam, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Paytaxtın Xətai rayonunda yerləşən marketlərdən birində satıcı işləyən xanıma qarşı quldurluq edilib. Naməlum şəxs marketə daxil olaraq bıçaqla satıcını hədələyərək onun çantasından 185, kassadan isə 30 manat götürərək qaçıb. Polis əməkdaşlarının keçirdikləri əməliyyat tədbiri nəticəsində hadisəni törətməkdə şübhəli bilinən əvvəllər məhkum olunmuş şəxs saxlanılıb. O törətdiyi əməli etiraf edib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam edir. Salyanda evlərin birinə basqın etməkdə şübhəli bilinən şəxs saxlanılıb. İlkin dindirilmə zamanı o törətdiyi əməli etiraf edib. Saxlanılan şəxs ifadəsində qabaqcadan əlbir olduğu tanışı ilə basqın etdiyi evin sahibinə hədə-qorxu gələrək qızıl zinət əşyaları və pul tələb etdiyini deyib. Faktla bağlı araşdırmalar davam edir. Şəkidə iki nəfər arasında mübahisə bıçaqlanma ilə bitib. Belə ki, 17 yaşlı yeniyetmə 29 yaşlı şəxsi bıçaqlayaraq ona bədən xəsarətləri yetirib. Yaralı Şəki rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Hadisəni törədən şəxs polis tərəfindən saxlanılıb. Mübahisənin hansı zəmində baş verməsi ilə bağlı araşdırma aparılır. Həyat yoldaşını qətlə yetirməkdə təqsirləndirilən Gülnar Vəlizadənin məhkəməsi başa çatıb. Ər-arvad arasında mübahisə uşaq beşiyinə görə düşüb. Əsəblərini cilovlaya bilməyən iki uşaq anası ərinə bıçaq vurub. Ər həyat yoldaşının həbsindən qorxduğu üçün onu həkim çağırmağa qoymayıb. Hadisə ötən ilin yanvarın 29-unda baş verib. 2014-cü ildə sevib ailə həyatı quran 32 yaşlı Elşən Hadzadə ilə 31 yaşlı Gülnar Vəlizadənin birgə nikahdan iki uşağı olub. 2022-ci ilin yanvarın 29-u Gülnar Vəlizadə uşağa dərs izah edən zaman əsəbləşib. İşdən yorğun gələn Elşən Hadzadə irad bildirərək sakit olmalarını deyib. Bu səbəbdən ərlə arvad arasında mübahisə yaranıb. Elşən uşaq beşiyinə təpi atıb. Beşik qırılıb. Hadzadə yatmaq istəyəndə Gülnar ondan beşiyi düzəltməsini tələb edib. Bu səbəbdən mübahisə daha da böyüyüb. Nəticədə Gülnar döyülüb. Ərinin əlindən çıxan qadın bıçaq götürərək onun sinəsinə bir zərbə vurub. Qan görəndə qorxub Elşənə yardım edib, qonşusunu çağırıb. Qonşuya Elşənin özü özünü vurduğunu bildirib. Gülnar Vəlizadənin sözlərinə görə Elşən özü ona tapşırıb ki, hamıya onun özü özünü bıçaqladığını desin. Çünki əks təqdirdə onu həbs edəcəkdilər. Təcili tibbi yardıma zəng edən Elşən həkimlərə də özünə xəsarət yetirdiyini bildirib. Qarınla yer kəsmişəm, qarınla yerli. Biraz qanaxmamıza döngəli. Biraz qarınla göndərsək yaxşı olar. Biraz qarınla yanmışdım, bir qanaxmamıza şöyrə gəzmə arağatım. Vay, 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 bir tək edirsən, bir tək. Neçə yaşınız var? Mən var, 33 yaşım. Adı familiyanız deyil? Hadırladı Elşən. Saat 15:34-də 103 xidmətinə edilən zəngdən 15 dəqiqə sonra Elşən tibbi xidmətdən imtina edib. Xanım, salam. Salam, salam. Mən skor da xəbər edeyim, akvent eləmək istəyirəm. Yaxşı əlmək istəyirəm. 28 xidmətə dəqiqə. Elşəndir, Elşən. Bəli, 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 bəli. Adam, bunu bura gediblər axı, bura deyirlər ki, qarın mahiyyəsində qanaxma, ora gediblər axı. İmtina edib. Bəli, bəli, imtina edib. Yaxşı. Oh, 103-ə növbəti zəng 16:30 radələrində daxil olub. Bu dəfə Gülnar Vəlizadə zəng edib. Hadizadə Elşən 31 yaşındadır. Olub ona. Yaxınlaşın xanım, burada aydınlaşdırarıq da zəhmət olmasa. Nəyəcək de qızdırmadı, nədir problemi? Yox, sadəcə olaraq qəmədən oldu, öz-özünə qədəsi alıb. Yaralı təcil tibbi yardım briqadasının köməkliyi ilə xəstəxanaya çatdırılıb. Lakin onun həyatını xilas etmək mümkün olmayıb. Gülnar Vəlizadə polis tərəfindən saxlanılıb. Ona qarşı Cinayət Məcəlləsinin 126.3 qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə ittiham irəli sürülüb. Təqsirləndirilən şəxs əməlindən peşman olduğunu, bir anın içində həyatının dəyişdiyini, Elşəni isə sevdiyini bildirib. Bakı Ağır Cinayətlər Məhkəməsində hakim Faiq Qəniyevin sədirliyi ilə keçirilən prosesdə hökm oxunub. Hökmə əsasən Gülnar Vəlizadə 9 il müddətinə azadlıqdan məhrum edilib. Ev sahibi olmaq çoxlarının arzusudur. Amma bu dəfəki sujetimizdəki sakinlər ev sahibi olsalar da bitməyən problemlərdən giləylənirlər. Əməkdaşlarımızın hazırladığı sujeti təqdim edirik. Mən elə bir vəziyyətdə yaşayıram, ikinci mərtəbə yaşayıram. Arxa tərəfi görürsünüz, ümumiyyətlə insan deyilən şey yaşamaz burada, biz yaşayırıq.
Məcbur da pul verib ev almış o da qardaş. Hamı əzabla, əziyyətlə pul verib ev alıb. Biz pis vəziyyətdəyik. Uşaqlarımız xəstə düşüblər. Hamımız xəstəyik. Pis vəziyyətdəyik. İnanın ki, bilmirik 300-400 manat işıq pulu ödəyək, yoxsa canımızın xəstəliyinə baxaq. İşləməyən lift, olmayan qaz, parklanma, pilləkan tutacaqları, üstü açıq, yüksək gərginlikli naqillər. Bu görüntülər paytaxtın Xətai rayonu Məhəmməd Hadi küçəsində yerləşən 17 mərtəbəli yeni tikili binaya məxsusdur. Sakinlər illər əvvəl mənzil alsa da, hələ ki nə qaz üzü görüblər, nə də ki işləyən lift. Bu problemlər azmış kimi, sakinlər MTK rəhbərliyinin qeyri-qanuni yolla yığdığı kommunal xidmətlərdən də zara gəliblər. Keçən il bizim işıq pulumuz o qədər çox yazdığına görə mən şübhəyə düşdüm və mən o şoç kimi dəyişdirdim. Dəyişdirəndən sonra məbləğ birdən-birə 50 manat, 60 manat aşağı indi. Hər kəsin şoç kinə fırıldaq eləyirlər. Şoç kinlərimizi də özümüzə göstərmirlər. Nə qədər isrardan sonra bizim şoç kimimizi özümüzə göstərib. Bu binada fövqəladə hal mütləq şəkildə baş verəcək. Potensial təhlükədir. Burada hər hansısa bir uzaq olsun, yağın olsa, insanların çoxu elə, yenə deyirəm, uzaq olsun, pilləkənlərdə qırılacaq. Çəkiliş ərəfəsində MTK rəhbərliyi ilə əlaqə saxlamağa çalışsaq da, nə zəngimizə cavab verən oldu, nə də suallarımızı cavablandıran. Şirkət rəhbərliyi ofisin qapısını bağlayıb, qaçmaqdan başqa çarə tapmadı. Qeyd edək ki, problemi diqqət mərkəzində saxlayacaq. Və sonda, qanunsuz olaraq odlu silah saxlamaqda şübhəli bilinən Gəncə şəhər sakini saxlanılıb. Şübhəlinin üzərinə baxış zamanı əlindəki bağlamada bir ədəd Kalaşnikov markalı avtomat, həmin silaha aid bir ədəd daraq və 28 ədəd patron aşkar edilərək götürülüb. Maddi sübutlar ekspertizaya göndərilib. Faktla bağlı cinayət işi başlanılıb, araşdırmalar davam edir. Silahla bağlı saxlanmışam. Depo tərəfdən silah tapdım, apardım, ev apardım, meydə saxlanırdım. Əvvəllərdə məhkum olmuş adamım. Silahdır da lazım olan kişinin silahı olur, düşmanın adamı. Belə, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 15 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Aydın, bu saata izləyicilərimizi hansı əsas xəbərlər gözləyir? Murad, saatın tamamında biləcəksiniz ki, Azərbaycan İrandakı səfirliyi tamamən fəaliyyətini dayandırır. Bu barədə Xarici İşlər Naziri Mavini Xələf Xələfov şu nazirlərə açıqlama verir. Həmçinin bir neçə gün əvvəl Cənubi Azərbaycan Xoy şəhərində baş verən zəlzələ barədə məlumatımız olacaq. Zəlzələdə evlərini tərk etmək məcburiyyətində qalan Cənubi Azərbaycanlı soydaşlarımıza əlaqəli münasibət haqqında xəbərimiz olacaq. Bu və digər xəbərlər saatın tamamında. Uğurlar, söz sizdədir. Təşəkkür edirəm.